Salam əziz dostlar. Bu gün mən sizə korporativ maillər, onların istifadə qaydaları, e, mənəvi və müsbət cəhətlərlə danışacağam. Korporativ maillər nədir, nəyə lazımdır? Korporativ mail odur ki, əgər sizin şirkətiniz varsa, şirkətinizin adı altında bir domen alıb həmin domen hostingə qoşularaq onun çərçivəsində sırf sizə məxsus, sizə özəl olaraq şirkətinizə özəl olaraq e-mail'lar aça bilirsiz. Bu da şirkətin imicinə çox müsbət təsir göstərir. Həm prestijli görünürsəniz, yəni bir şirkətin həm vizitkalarında, həm broşurlarında uş şəxsi korporativ maillər yazılırsa bu daha prestijli görünənir. Mən bunu belə hesab edirəm. Bundan əlavə, korporativ maillərin ən müsbət cəhəti odur ki, korporativ mailləri istifadəsi zamanı e, siz səhvən hər hansı bir çox vacib bir maili silərsəniz, onu geri qaytarmaq mümkündür. Təbii ki, bu e, sizə hosting təqdim edən şirkətin xidmətləri sırasındadırsa. İndi sizə məlumat olaraq burada belə bir yazı var. O göstərir ki, yəni şirkətinizin korporativ maili nə formada görsənir. Sizin adınız, soyadınız@şirkətiniz.az. Ad, bu .az hissəsi domendir. Domenlər bilirsiniz ki, milli domen olur, bir də beynəlxalq domenlər olur və digər ölkələrində milli domenlər olur. Məsələn, bu az .az yerində .com da ola bilərdi. .net, info, org, biz bu və ə, bir çox ə, beynəlxalq domenlər. Və yaxud da .ru, məsələn, digər ölkələrin .tr olur Türkiyənin domenidir. Belə bu formada da bunlar ölkə domenləri hesab olunur. Təbii ki, biz Azərbaycanda yaşayırıq, Azərbaycanlıyıq və burada .az milli domenimizi mən nümunə götürmüşəm. Yəni bunun yerində beynaxaq. domenlərdə com, net, org, biz, info bu tipli domenlərdə ola bilər. Siz bir domen alırsınız və hosting alırsınız. Eee bundan sonra bunun içərisində saytınız olmasa belə öz şəxsi, korporativ maillərinizi istifadə edə bilərsiniz. Eee Gəlin hostingə hostinq seçəsəs məsələdir. Hostingin seçilməsində heç vaxt liimitsiz deyə bir anlaşış üstünlük verməyin. Təbii ki, istər Azərbaycan daxilində, istər ə, xarici şirkətlərin, hosting şirkətlərinin təqdim etdiyi hostinglərdə belə bir anlaşış var, amma ə, hesab edirəm ki, dünyada heç nə limitsiz olmadığına görə bu limitsiz adı altında satılan ə, hostinglərində heç vaxt keyfiyyət olmur və müəyyən müddətdən sonra çox ciddi problemlərə gətirib çıxarır. Ona görə də hosting seçimi birinci yerdədir, çox əhəmilidir. Hostinqi hansı şirkətdən seçdiyinizə çox önəm verməlisiniz. Hostingin həcminə çox önəm verməlisiniz. Ə əsas parametrlər olaraq hostinqi təqdim edən şirkətin peşəkar olması çox vacibdir. Bundan sonra ə aminəz qoşulur. Hostinq.com çərçivəsində məillərinizi özünüz də aça bilərsiniz və şirkət də sizə bu xidməti göstərə bilər. Demək, bu həm korporativ məilərin müsbət cəhətləri idi və necə ortaya hərsiyə gəlməsini göstərən tərəfləri idi. Korporativ maillərin mənfi cəhəti odur ki, yəni mən hesab edirəm ki, bu yeganə mənfi cəhətidir. Ee, əsas yeganə mənfi cəhətidir ki, korporativ maillərdə konkret olaraq həcm bu olur və siz hər ilmi, hər ayma buna görə xidmət haqqı ödəyirsiniz. O baxır siz hansı hostingə müraciət edəmsiniz və nə qədər həcmin, nə qədər pula o sizə təqdim edir. Bundan başqa heç bir mənfi cəhəti yoxdur. Sadəcə peşəkar hostingə müraciət etməmisinizsə yoxdur. Amma belə zəyif şirkətlərdə ola bilərsən ki, serverdə baş verən problemlər zamanı sizin mailləriniz gəlməsin, problem yaransın, e, fasilələr olsun. Amma təbii ki, siz bir peşəkar mütəxəssislə işləyirsizsə, peşəkar hosting şirkətindən özünüzə hosting almışsınızsa belə bir problemləri yaşamayacaqsınız. Bundan əlavə mən sizə bu gün praktik olaraq bir e, korporativ mailin necə işlənməsini göstərəcəm. Korporativ maillər ümumiyyətlə browser üzərindən də işlətmək olur. Bundan əlavə istənilən e, e-mail kliyentlərinə qoşmaq olur. Məsələn Outlook tipli proqramlara qoşmaq olur. Telefonunda da olan mail klientlərlə qoşmaq olur. Bunun üçün sizə təqdim olunan hosting-in müəyyən parametrlərini daxil etmək yetərlidir ki, siz öz korporativ mailinizi e-mail klientlərində istifadə edə biləsiniz. İndi mən sizə nümunə olaraq öz saytımız üzərindən korporativ mailin brauzer üzərindən necə istifadə olmasını göstərəcəm. Ümumiyyətlə serverlərin bir çoxlarında e, idarəetmə panelləri müxtəlif olur. Mən bu gün sizə ən çox geniş yayılmış e, idarəetmə paneli üzərindən göstərəcəm. Bu c paneldir. C panel üzərindən e, bir korporativ mailin açılması və e, həmin korporativ mailin istifadə qaydalarını göstərəcəm. Məsələn, biz hostingimizə daxil oluruq, hansı ki biz domenimizi almışıq, hostingimizi almışıq. Və burada belə bir bölüm var. E-mail bölümü. Burada siz istənilən adda korporativ maillərinizi daxil eləyib onu ürəyinizin istədiyi qədər həcm verib. Yəni sizə təqdim olunan təqribən 3 GB, 1 GB həcmin içərisində sizə ə, təqdim olunan həcmin içərisində özünüz konkret hansı mailə nə qədər həcm vermək istəyirsiniz, onu yazıb ə, e-mailin özünü yazırsınız. Və parolu qeyd edib şifrəni qeyd edirsiniz və mailinizi yaradırsınız. Bu formada maili yaradırsınız. Sonra burada mailin, yəni mail bölməsində parametrlər var. Yəni maillərin yönləndirilməsindən, kontaktların idarə olunmasından, spam filtrlərin idarə olunmasından hamısı burada var və bu İdarəetmə panelinə girəndə siz orada onun hamısının qısa izahı var. Nə formada necə istifadə eləməyin biləcəksiniz. İndi keçək bizim açdığımız hər hansı bir mailin brauzer daxilində, yəni idarəetmədə bu necə açılır, onu sizə göstərəcəm. denizdesign.net. Durub burada konkret olaraq web mail yazırsınız və bu sustrəkanın 2095 soradan açılır. Bundan sonra burda mailimizin özü yazılır, bütün şəkildə yazılır, şifrəmiz yazılır daxil oluruq. E, Brauzerdə e-mail klientləri çoxdur. 3 dənədir, sadəcə bunların içində ən çox <coughs> mən istifadə etdiyim bu e e-mail klientidir və bundan başqa digərləri də 2 dənə əlbəttə digər e-mail klientləri də var. Buların bir-birindən heç bir fərqli cəhəti yoxdur. Sadəcə dizayn, interfeys və görünütün baxımından fərq ola bilər. Başqa bir, yəni funksiya baxımından fərqi yoxdur. Mən daxil oluram mailə, baxırsınız ki, burada ədə maillərdir. Yəni adi mail formasıdır. Burada çətin bir şey yoxdur. Yeni mail yazmaq istəyəndə burdan istifadə edirsiniz məktub yazırsınız və ə, içərisinə istənilən faylı da daxil eləyə bilərsiniz, imza seçə bilərsiniz. Hər cür ə, burada sazlamaları, nastroykaları aparmaq olur. Biraz sadə dildə danışıram ki, sizin üçün çətin olmasın. Ə, bu formada və çıxış edirik. Bu brauzer üzərindən istifadədir. İndi bu proqram mail klientləri üzərindən ə lazım olarsa onu oradan daxil edib etdikdən sonra artıq Office proqramının içərisində proqram ə, necə istifadə olunursa elə istifadə edəcəksiniz. Korporativ maillər haqqında bugünkü dərsimiz bu qədər. Mən hesab eləyirəm ki, sizə çox geniş və əhatəli məlumat verdim. İdarəetmə panelləri fərqli ola bilər, amma funksiya baxımından, istifadə qaydası baxımından ə, bütün korporativ maillərin istifadə forması eynidir. Ola bilsin ki, sizə server təqdim edən şirkətdə müəyyən dizayn və interfeys baxımından dəyişikliklər də edə biləsiniz, amma funksiya baxımından çox asandır istifadəsi və sizin üçün əhəmiyyətli olan tərəfi isə odur ki, siz öz şirkətinizin adına şəxs olaraq mailləri açıq istifadə edə biləcəksiniz. Bunun üçün siz hostinq ödənməsis bu illik və aylıq ola bilər. Həcmə, həcminə görə, parametrlərinə görə şirkətin özünün təyin etdiyi qiymətləri olur. Domenlər isə az domenləri 40 manat olur. Beynaxalq domenlər dollarla olduğuna görə, indi onun qiyməti müxtəlif vaxtlarda müxtəlif çıxa ola bilər. Bu qədər. Başqa bir ödəniləcək məbləğ yoxdur. Əgər sizin maillərinizə Hansısa bir vəkil mütəxəssis baxırsa, nəzarət edirsə, siz bunu bacarmırsınızsa, onun da xidməti indi başqadır. Yəni ola bilər ki, belə də ola bilər, amma özünüz də istifadə edə bilərsiniz. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm.